Salam, hər vaxtınız xeyir. Sınav imtahanı suallarımız davam edir. 21-ci sual A, B, C üst bucağı bərabər yanlıdır və şəkil öncədən təsvir olunmuşdur. B, D, C bucağı, A, D, B bucağı 80 dərəcədir verilmişdir və tələb olunur D, B, C bucağı. İndi 80 dərəcəli bucağa qonşu olan bucaq təbii ki 100 dərəcə olacaq, düzdürmü? O zaman bizim üst bucağın təpə bucağı, yəni B bucağı da 100 dərəcə olmalıdır, çünki şərt də verilmişdir. Belə. İndi üç bucağımız bərabər yanlıdır. Oturacağı bir çift bucaqlar bərabər olmalıdır. Demək ki, C bucağının 40 dərəcə, A bucağının 40 dərəcə düşər. İndi sağdakı üç bucağa diqqət edin. Onun üçüncü bucağı, yəni biri 100 dərəcədir, ikinci bucağı 40 dərəcədir. Üçüncü bucağına da bax qələmdə göstərir. Ama hansı ki axtarılır? D, B, C. 40 dərəcə olacaq, düzdürmü? Belə. 22-ci sual çox bucaqlar bəhsindəndir. Düzgün çox bucaqlının bir tərəfindən bitişik bucaqların tənbələnləri arasında qalan bucaq 40 dərəcə olarsa, bu çox bucaqlının tərəflərinin sayını tapın. İndi bizim düzgün n bucaqlının təbii ki daxili bucaqları bərabərdir. İndi hər hansının bir tərəfini götürdüm və onun tənbələnlərini çəkdim. X yazdım, çünki tənbələndir, iki bərabər bucağı ayırır. Və tənbələnlər arasındakı bucağı 40 dərəcə yazdım. Burada bir üç bucaq alındı. Onun daxili bucaqlarının 180 dərəcə olmalıdır deyə x-a 70 dərəcə düşər. Düzdürmü? Bu isə bizim düzgün n bucaqlının daxili bucağının 140 dərəcə olması deməkdir. 70 dərəcə üstə 70 dərəcə. O mənada. İndi əgər biz düzgün n bucaqlının daxili bucağı 140 dərəcədirsə, təbii ki onun xarici bucağı 40 dərəcə olacaq. 180 dərəcə minus 140 dərəcə, düzdürmü? Və əgər düzgün n bucağının xarici bucağı məlumdursa, onun axı bütün xarici bucaqlarının cəmi 360 dərəcədir. O zaman tərəflərinin sayı 360 dərəcə böl 40 dərəcə bərabərdir 9. 23-cü sual çox asandır, orta xəttə bağlı bir tipdir. Bərabər yanlı üst bucağının yan tərəfinə paralel orta xətt 4 sm olarsa, perimetr 22 santimetrdir. Oturacağın uzunluğunu tapın. Bərabər yanlı üç bucaq çəkdim. Yan tərəfinə paralel orta xətt çəkdim və 4 yazdım. Bilirik ki, orta xətt qarşı tərəfə paraleldir və onun yarısına bərabərdir. Qaydadır. O zaman yan tərəfə 8 yazdım. Qarşısındakı tərəfə yanlar bərabərdir deyə digər yan tərəfə də 8. Təbii ki, perimetr 22 santimetr olduğuna görə, yəni onun bütün tərəflərinin cəmi 22 santimetr olduğuna görə oturacaq 6 olacaq. 24-cü sual bərabərsizlik. Maraqlı, maraqlı. İntervallar üsulu ilə həll olunur. İntervallar üsulu özü tam ayrı geniş bir mövzudur. Əlbəttə, qısa danışım. Ayrı-ayrılıqda sıfıra bərabər etdim, köklərini tapdım və ədəd oxu üzərində qeyd etdim. Və aralıqlar üzrə ifadəmizin işarələrini araşdırdım. Aydındır mı? İndi tələb olunur kiçik və ya bərabər sıfır olan, yəni ifadəmizin müsbət olmayan aralıqları, yəni minus qoyduğum aralıqlar. Biri mənfi sonsuzluq, mənfi 4 kapalı. Burada 2 dənə minus var. Sadəcə bir həllər çoxluğuna daxildir misalımızda. Buna görə mən o aralıqları birləşdirib 0-dan 4-ə yazmalıyam. Doğru cavab C variantı. 25-ci sual maraqlıdır. Çevrə tipindədir. Sizin orada körpü çəkilmişdir. Sual belə idi, bu qövsə uyğun çevrənin radiosuna tapın. Mən nə etdim? 4 verilmişdir, bəli. Buradan bura 4. Və uzunluğu 24 sm verilmişdir. Çevrənin radiusu tələb olunurdu. Mən bunu 40-40 xətlərlə tamamladım. Yəni mərkəzi qoydum və x atdım. Bax bu hissəyə. Təbii ki, radiusun 4 plus x olması deməkdir. Düzdürmü? Buradan soldan 40-40 xət verdim və bir düz bucaqlı üç bucaq alındı. Bax burada. Onun Pifagor teoreminə görə katetləri kvadratlarını cəmi hipotenuzun kvadratına bərabər yazdım. O zaman x 16 alındı və bizim teoremizin radiusu 4 üstə gəl x olduğuna görə 4 üstə 16 cavab 20-dir. 26-cı sual maraqlıdır. Həndəsiz silsilədən olan bir tipdir. Bərabər tərəfli üç bucağın tərəfi 4 sm-dir və daxilində ikinci bir üç bucaq və onun da daxilində üçüncü və onun da daxilində və s. Baxın, və s. Bu o deməkdir ki, sonsuz azalan həndəsi silsilə burada görsənir. Yəni, bərabər tərəfli üst bucağın tərəfi 4-dür, birinci və onun perimetri 12 olur, düzdür. Və orta xətlərin əmələ gətirdiyi ikinci üst bucağın perimetri təbii ki 6, sonra 3, sonra bax belə davam edir. Sual belədir, alınmış üst bucaqların perimetrlərinin cəmini tapın. Təbii ki, sonsuz azalan həndəsi silsilə cəmi dostur, 1 böl 1 minus 2-dür, çünki bu sonsuz azalan həndəsi silsilə əmələ gətirir gördüyünüz kimi perimetrlər. Bizim qiymətləri o mənada birinci hədd 12-dir, amma silsilə vurğu 2-də 1-dir, cavab 24. Bir sualım qaldı, bir də situasiya. Hələlik, görüşərik.